Ki həqiqətən də bu məsələlərin arxasında Rusiya dayanıbdı birbaşa. Çünki hələ o vaxtda deyəndə dedim ki, bunu Rusiya yaradacaqdı, bunu Rusiya təşkil eləyəcəkdi. Çünki qarşıda böyük bir planlar var, Rusiyanın böyük bir planları var. İndi demək istəyirəm ki, heç Allah eləməsin o planlar başa çatsın. Başlasın və başa çatsın. Amma bu zamanı gələcək mən deyəcəm. Amma hal-hazırda bütövlüklə vəziyyət sərhəddə gedən bu vəziyyətin ağırlaşması ekspron şəkildə birdən-birə. Mən sizə bir şey deyim, dünən günortadan başlayıbdı əslində atışmalar, ara sıra atışmalar dünən başlayıbdı günortada və bu gün səhər saat 6 radələrində artıq geniş miqyaslı demək olar ki, Azərbaycan demək olar ki, mövqeləri, hədəfləri atəşə məruz qalıbdır. Burada istifadə olunan bütövlüklə çoxları deyil ki, bu qarşı durmadır, bu qarşı durma sayıla bilməz. Çünki burada nəinki avtomatlardan və pulemyotlardan istifadə olunubdur. Bu atışmada demək olar ki, böyük kalibrli mina atanlardan və artilleri qurğularından istifadə olunubdur. Madem ki, əgər bu istifadə olunursa, bunlar həyata keçirsə, demək burada artıq qarşı durma yox. Burada birbaşa mini müharibə başlaması deməkdir. Və İran dronları da var gündəmdə. Biz Azərbaycan tərəfi olaraq bu açıqlamanı verərkən xüsusi bir vurğu etmişik. Burada bir xüsusi bir belə deyək də mesaj görürsünüzmü? İran dronlarından xüsusi olaraq bu ərəfədə istifadə edilməsi İranın da Azərbaycana mesajı kimi qəbul edilməlidirmi Teyman bəy? Yox, indi aydın məsələdir. İran Azərbaycana qarşı olan mövqeyini mən bir daha açıqlamaq istəmirəm, dairənə getmək istəmirəm. Bu bəllidir. Bunu dəfələrlə müzakirə eləmişik. Heç də İran xoşhal deyil Azərbaycanın uğurlarına, bu belə olub, belə də davam eləyəcəkdir. Daha o vaqədə gəlir ki, İranda normal hakimiyyət qurulmayana qədər demokratik qüvvələr və beynəlxalq, dünyavi düşüncəli insanlar hakimiyyətə gəlməyəcəklər və qonşularla sıfır səviyyəsində münaqişədə olmayacaqlar qədər belə olmalıdır. Hı. Amma indi hal-hazırda Ermənistanın demək olar ki, arsenalında İranların həmin o kamikaze dronlarının istifadə olunması bu bəllidir. Bilirik ki, İran Ermənistana dəstək verir. Xüsusən də ermənilərin bu hərbi sənayesində, xüsusən də orada mütəxəssislər gəliblər, İrandan mütəxəssislər gəliblər və bütövlüklə Ermənistanın demək olar ki, istehsal eləcəyi həmin o dronların dəstək verənlərdən biri də həmin İranın mütəxəssisləridir. Bunu biz bilirik. Bu məlumatlar bizdə var. Baxımından həmin o dronlar istifadə olunsa da mən təəccüblənmirəm. Bu gözlənilən idi və bu da normal mən hesab edirəm. Normal hesab edirəm. Ermənistan özünə görə bir dövlətdir. Üstəlik də ki, Azərbaycanla daim münaqişədədir. Azərbaycana qarşı hələ torpaq iddialarından əl çəkməyibdir. Bu baxımından arsenalını çalışacaqdır, zənginləşdirsin. Amma biz bunlara baxmadan, buna rəğmən biz Azərbaycan da yəni güclü bir dövlətdir. Ermənistan onun yanında müqayisə olunası dərəcədə belə deyil. Yəni, heç belə söhbət gedə bilməz müqayisədən. Üstəlik də ki, bilirsiniz ki, tez ilə inşallah Allahın köməliyini Azərbaycanın sənayesi, hərbi sənayesi və Türkiyənin hərbi sənayesindən birgə demək olar ki, hərbi dronların, bayraqdarların burada Azərbaycanda mərkəzi açılacaqdır və burada təbii ki, çox güman ki, həmin o dronların istehsalına biz başlayacaq. Üstəlik də ki, hesab etsək ki, Azərbaycan, Türkiyə və Pakistan da demək olar ki, hərbi sənaye sayəsində əməkdaşlıq belə razılığa gəliblər ki, tez ilə bu üç dövlət birgə hərbi qırıcıların istehsalına başlayacaqlar. Yəni dediyim budur ki, Ermənistan istəyir dronundan istifadə eləsin, istəyir İranın dronu olmasın. Təbii ki, indi İranın dronu bu saat dünyada qabaqcıl dronlardan hesab oluna bilməz. Rusiya-Ukrayna müharibəsində cəbhəsində o özünü artıq doğrultmadı, göründü. Yəni istənilən zaman onu həmin o silahlı qüvvələr tərəfindən havadan müdafiə sistemləri onu məhv eləməyə belə qadirdir. Bu baxımından indi çox güman ki, Azərbaycan tərəfi də hansısa bir demək bu bununla bağlı buna qarşı olan bütövlüklə havadan müdafiə qurğularını, sistemlərini hərəkətə gətirəcəkdir və bundan sonra ayıq sayıq olacaqdır ki, bir də bunlarının bizə tərəf qarşı tərəfə, yəni qarşı tərəfdən biz tərəfə istifadə olunmasın. Amma çox şükürlər olsun ki, bunların hələ mən gözlürdüm ki, bunlar daha geniş miqyaslı başlayacaqlar hücumlara. Xüsusən də bu Brüssel görüşləri öncəsi və İranın demək üzürsəm, yəni Rusiyanın diktəsinə, Rusiyanın təqidi ilə bax bu qarşı durmanın başlaması mən düşünürəm ki, Ermənistan üçün çox böyük baha başa gələcəkdir.